Ukrayna'da müharibə gedir. Bütün dünyanın dəstəyi və Rusiyanın mifin dağılması, Rusiyanın gündən-günə çökməsi artıq göz qabağındadır. Yəni təsəvvür edin ki, burada tək bütün dünya fikirləşsin ki, Rusiya hücum elifdi, Ukrayna müdafiə eləyə, xilas eləyək. Amma bu xilasla iş düzəlmir. Rusiyanın zəifləməyi lazımdır, Rusiyanın qanadları qırılmalıdır. Bir dövlət kimi Rusiya artıq papağını qabağını qoyub düşməlidir, başa düşməlidir ki, artıq Rusiyanın da sonu gəlibdir. Rus imperiyasının da sonu gəlibdir. Ukraynada yaşayan Azərbaycanlı fəal Yalçın Qəhrəmanoğlu artıq 100 günü keçmiş Ukrayna-Rusiya müharibəsi barədə kanalımıza xüsusi müsahibə verib. Yalçın Qəhrəmanoğlu müharibənin hər iki tərəf üçün yaratdığı iqtisadi gerilemədən danışıb. Bildirib ki, bu gerilemələr olsa da Ukrayna artıq Rusiya mifinin dağıdılmasına nail olub. O, bu müharibədə Ukrayna tərəfinin qalib olacağına inanır və Azərbaycanı düzgün hesablanmış siyasi addımlar atmağa, yəni Ukraynaya tam dəstək olmağa çağırır. Təfərrüatlar, video reportajda. Deməli, Kiyevdə vəziyyət bərpa olunur. Kiyevin də ağır günlər oldu, çətinliklər oldu. Amma Kiyevdə vəziyyət günbə-günə bərpa olunur, Kiyevdə həyat davam edir. Çoxlu sayda Kiyevi tərk eləmiş vətəndaşlar geri döndülər. Kiyevdən vəziyyət normaldır, belə deyim sizə. Amma ki, buna baxmayaraq, Kiyevdə əziyyət çəkir ondan ki, müharibə davam edir. Donbasda şiddətli döyüşlər gedir. Gün ərzində el olur ki, 50 nəfər, 100 nəfər Ukraynanın mərd qəhrəman oğulları həlak olurlar. Bu, böyük faciədir. Ondan başqa digər faciələr var. Ukrayna, məsəl üçün, bildiyiniz kimi, ən vacib problemlərin biri odur ki, ölkədən taxılı çıxarda bilmirlər. Limanlarda çoxlu, hətta 20 milyon ton taxılları qalıbdır, heç yox çıxarda bilmirlər. Bu məsələyə görə hətta Türkiyədə müdaxilə olubdur bu məsələyə. Birləşmiş Millətlər Təşkilatı, Türkiyə, Rusiya ilə də bir danışıqlar aparmaq istəyirlər. Türkiyə, çox ümid var ki, Türkiyə cürbəcür diplomatik təməslərlə bu məsələnin həll olunmasında çıxış yolu tapsın. Ona görə ki, Ukrayna bəli, zəngin dövlətdir. Bu, yüzlərlə təbii sərvəti var Ukraynanın, amma ən vacib məsələrdən biri həmin taxıl məsələsidir. Ukraynanın, təsəvvür edin ki, 106 milyon ton taxılı var. Onun yarısı daxildə istifadə olunur ölkədə. Digər yarısı xaricə çıxarılır. O da quru yolla çıxarmaq çox böyük problem yaranıbdır. Əvvəlki, məsəl üçün, vaxtlarda bizdə olan məlumata görə 5 milyon ton taxıl çıxarılırdı hər ay Ukraynadan. İndi milyon yarım ton ancaq çıxarıla bilir. Yəni, Ukrayna, bəli, böyük problemlər var, faciələr var, amma rahat eləyən bizi odur ki, Ukrayna Rusiya mifini dağıtdı. Və həmin bugün 100 gündür ki, Ukraynada müharibə gedir. Bütün dünyanın dəstəyi və Rusiyanın mifin dağılması, Rusiyanın gündən-günə çökməsi artıq göz qabağındadır. Yəni, təsəvvür edin ki, burada tək bütün dünya fikirləşsin ki, Rusiya hücum elifdi, Ukrayna müdafiə eləyə, xilas eləyək. Amma bu xilasla iş düzəlmir. Rusiyanın zəifləməyi lazımdır, Rusiyanın qanadları qırılmalıdır. Bir dövlət kimi Rusiya artıq papağını qabağını qoyub düşməlidir, başa düşməlidir ki, artıq Rusiyanın da sonu gəlibdir, Rus imperiyasının da sonu gəlibdir. Və ona görə də bir Azərbaycanlı kimi mənim borcumdur bunu danışmaq ki, burada Azərbaycanın da taliyyə həll olunur. Yəni kimlərsə fikirləşər ki, yox bu bizim müharibə deyil, biz laqeyt yanaşaq, bizim nəyimizə lazım, biz uzaq duraq. Onlar yaxşı başa düşməlidirlər ki, burada Azərbaycanın da dövlət maraqlarının bir xətti var. Azərbaycanın da bir dövlət kimi gələcəyi var. Təsəvvür edin ki, belə bir düşmandan biz xilas ola bilsək, gələcəkdə həm Azərbaycandır, həm bu regionda digər dövlətlər də rahat yaşaya bilər, rahat öz həyatını davam edə bilər. Ona görə də mənəvi olsa da, dua ilə də olsa, haradasa bir bacardığı dəstək olsa da bu dəstəyi davam eləmək lazımdır. Ukrayna doğrudan da sözün əsl mənasında xilas eləmək lazımdır. Burada dünyanın taliyyə həll olunur. Ona görə kimsə fikirləşsə ki, kimlərsə daha çox kömək, kim az eləyir, fərqi yoxdur kimlə kömək eləyir. Hərə bacardığı, hər insan da, hər dövlət də bacardığı köməkliyi davam eləməlidir ki, Rusiya bir əsdə zəifləsin. Məsəl üçün, indi son məlumatlar bizi sevindirir ki, bildiyiniz kimi Rusiyanın gəlirini hesablayaq. Çox vacib məsələdir. Rusiya ildə təkcə neftdən bu vaxta kimi 110 milyard pul əldə eləyirdi. Neft məhsullarından 70 milyard pul əldə eləyirdi.
55 milyard qazdan həll edirdi. Ondan sonra silah satışı Rusiyanın davam edirdi. İldə bir 15-20 milyard oradan gəlir-gəlirdi. İndi getdikcə bu sanksiyalar Rusiyanın belini qırıbdı. Bunu başa düşmək lazımdır. Özellikle bir vəziyyətə salır ki, Rusiya neft satışında məhdudiyyətlər yaranır. Silah, ümumiyyətlə, Rusun silahından babşı danışmaq istəmirəm, ümumiyyətlə. Rusun silahı puç oldu. Bədbəxt günə düşdü. Rus silahını bundan sonra inanmıram kimlərsə dövlətlər pul xərçləsinlər, Rus silahı alsınlar. Lazımsız bir qüvvəyə döndü. Silahı da özü də Rusiyanın. Yəni, bax, belə böyük mübarizə gedir. Amma Kiyev də belə gördüyünüz kimi həyat normaldır, həyat bərpa olunur. Kiyevdə insanlar yaşayışına davam edir, müəssisələr açılır, ticarət müəssisələri açılır, bir çox kafelər, dükanlar işləyir. Yəni, Kiyevdə ümid var ki, tezliklə Ukraynalar öz ərazi bütövlüyünü bərpa edəcəklər. Biz də Azərbaycanlılar burada öz yaşayışımızı davam edəcək. Onun bizim də özümüzə məxsus böyük planlarımız var, öz strategiyamız var. Ona görə mən bizi izləyən, bizə tamaşa eləyən, bizə ürəyi yanan insanlara hamısına təşəkkür bildirirəm. O insanlara bunu deyə bilərəm ki, onlar düz yoldadılar. Bugün Ukrayna dəstəkləyən insanlar, bugün Ukrayna yanında olan insanlar düz yoldadılar və bu yolun axırı qələbədir. Bu yolun axırı bütün dünyanın, bəşəriyyətin bir xilasıdır. Bax, bunu deyə bilərəm mən. Ən maraqlı məqamlardan biri odur ki, bu hadisələrdə, bu davam edən 100 günlük müharibədə bizim azərbaycanlılar özlərini çox yüksək səviyyədə, çox möhtəşəm göstərə bildilər. Çox vacib məsələdir. Deməli, bu döyüşlərdə həlak olanlar var. Bu döyüşlərə yüzlərlə azərbaycanlı qatılanlar var. Humanitar yardımlarda, informasyon mübarizədə azərbaycanlılar demək olar ki, öz adlarını qızıl hərflə yazdılar Ukrayna tarixində. Bunu hamı bilsin. Amma bununla da iş yekunlaşmır. Gec-tez müharibə yekunlaşacaqdır Ukraynanın qələbəsindən. Bundan sonra keçəcəkdir siyasi, diplomatik müstəviyə. Amma burada da biz azərbaycanlılar yenə oturub bunu müşahidə etməlidir. Aktiv olmalıyıq, iştirak eləməliyik. Siyasi proseslərə girişməliyik, inteqrasiya olmalıyıq, Ukrayna ictimai siyasətlə inteqrasiya olmalıyıq. Ondan sonra bir çoxlu sayda siyasi qüvvələrlə təmaslar qurmalıyıq, yaxınlıq eləməliyik. Bizim doğrudan da böyük şanslarımız var. Bu Ukraynada biz gücləşə bilsək, Ukraynada biz siyasətdə öz sözümüzü deyə bilsək, Ukraynanın siyasətində ola bilsək, bundan sonra biz öz vətənimiz Azərbaycan üçün də və digər Azərbaycan, dünyada Azərbaycanlar üçün bir arxa dayaq ola bilərik, dəstək ola bilərik. Bu müharibədən sonra aydın məsələdir ki, Ukrayna güclü dövlət olacaqdır. Avropanın sayın hesablanan dövlətlərindən biri olacaqdır. Və biz azərbaycanlılar da bu dövlətlə dostluğumuz, qardaşlığımız, bundan başqa bu dövlətin daxilində yaşayan azərbaycanlıların burada siyasətdə olmaları, siyasətdə güclənmələri sözsüz ki, bu gələcək nəsil üçün çox böyük nailiyyət olacaqdır və bizim bu nailiyyətimizdir. Ona görə də bu fürsəti biz əldən buraxmalıyıq. Bu işin biz davam eləməliyik. Necə ki, bu müharibə dövründə biz özümüzü görsədə bilmişik. Müharibədən sonraki dövrdə də bizim öz şəxsi həyatımız, şəxsi biznesimiz və s. onlar öz yerində qalmaqla biz gərək siyasətdə mütləq gücləşək. Biz azərbaycanlılar burada Ukraynada şərait yaranır, bizim üçün də fürsət yaranır. Biz çox ciddi siyasi addımlar atmalıyıq. Bunun üçün də bütün gücümüzü səfərbər eləməliyik, gecə gündüz çalışmalıyıq, aktiv olmalıyıq. Çox möhtəşəm, mən şəxsən illərlə burada yaşayıram, çoxlu sayda azərbaycanlıların layıqlı kadrları var. Burada yaşayan icmanın yetişdirdiyi evladları var, hansılar ki Ukraynada yüksək səviyyəli təhsil alıblar, təcrübələri var, gənc uşaqlarda vidləri var, sapaqları var, danışıqları var, dillər bilirlər. Bu uşaqlara arxa durmaq lazımdır. Və mən fikirləşirəm ki, biz bu addımı başladıqca, gələcəkdə mütləq olaraq bu həm Ukrayna siyasətçilərinin diqqətini cəlb eləyəcəyik, həm də ki, Azərbaycan siyasətçilərinin, ondan sonra Türkiyə siyasətçilərinin, hamı başa düşəcək ki, Ukraynada bizim doğrudan da bir mərkəzimiz var, bir gücümüz var. Bu ən böyük məsələlərdən biridir. Yəni, yenə qeyd edirəm, müharibə dövründə nə qədər bizim azərbaycanlılar əziyyət çəkibdir, nə qədər özünü görsədə bilibdir, bu qədər işlər görübdür, döyüşübdür, vuruşubdur Ukraynada, yardımlar eləyibdir. İnanın, mən azərbaycanlı ailələr tanıyıram ki, hansılar ki, tarixdə görsəm, axırıncı nəyi var Ukrayna xalqından bölüşüblər.
axırıncı çörəyini bölüşüblər. Axırıncı nəyi var öz gücünü əsirgəməyiblər bu xalq üçün, bu millət üçün, bu dövlət üçün. Amma bu çox gözəl. Bu çox gözəl bu tarixə yazıldı. Amma burdan bu tarix davam eləyir. Bundan sonra da siyasətdə özünü göstərməlidir. Yəni biz Azərbaycanlılar başa düşməliyik ki, Ukraynada tam kulminasiya çatmağa görə, tam Ukraynada güc sahibi olmağa görə biz mütləq siyasətə girişməliyik. Siyasi proseslərə girişməliyik. Yəni biz Azərbaycanlılar bundan sonra Ukraynada siyasətdə öz yerimizi görürük. Yəni görürük deyəndə bu hamımız iştirak eləməliyik, amma Ukrayna siyasətində biraz da gənc, biraz da savadlı, təcrübəsi olan, qalan məsələlər də biz hamısını təşkil eləyəcəyik, təşkilatlar quracağıq və bu azərbaycanlılar, gənc uşaqlar Ukrayna siyasətində yer tutmalıdırlar. Elə o vəziyyət yaranmalıdır ki, biz Ukraynada azərbaycanlılar, bəli, bizim dostlarımız var burada illərlə, Ukrayna siyasətçiləri var, Ukraynanın tanınmış simaları var, hörmətli şəxslər var, onlar öz yerində. Onlar olmalıdır, onu davam eləməliyik. Amma ki, biz başa düşməliyik ki, bizim azərbaycanlılar burada dara düşəndə, dar məqamda olanda, çətinliklərlə üzləşəndə, problemlərlə üzləşəndə biz nəyə görə gedib digər millətlərin nümayəndələrini ağız açmalıyıq? Biz getməli özümüzünkülərin üstündə, biz özümüz gücdə olmalıyıq. Azərbaycan dövləti üçün də çox baş ucalığı olar ki, gələcəkdə azərbaycanlı kadrlar burada rəhbər vəzifədə olsunlar, Verkhovna, bax təsəvvür eləyin ki, Verkhovna'da bir dənə də azərbaycanlı yoxdur. Bax düz mənim başa düşün, bəli, o demək deyil ki, biz azərbaycanlılar iş görməmişik, mən qeyd elədim, işlərimiz çox olubdur. Amma biz Verkhovna'da da olmamamız, bu bizim, o demək ki, biz milli kimliyimizi burada təsdiq eləyə bilməmişik, görsədə bilməmişik. Amma bu ayıf deyil, Rusunki olmasın, Luchi Pozna kem nikada, gec də olsa, biz bu işə başlamalıyıq. Amma bu dəfə biz elə bir vəziyyətəyəm. Biz Verkhovna'da da bir dənə yox, lazım olsa iki dənə də özümüzün deputatımız olmalıdır, nümayəndəmiz olmalıdır. Bax, hüquq mühafizə orqanlarında. Təsəvvürən hüquq mühafizə orqanlarında biz deyirik, nə bilim, ermənilər burada vəzifə. Bəli, bundan qabaq erməni idi nazir. Gün erməni nazir yoxdur, yerinə əvəzinə yenə də Akapyan meri orada mavindir. Digər nazirliklə gedək, dedik, dövlət qurumuna gedək. Hər yerdə ya ermənidir, ya digər millətlərin nümayəndələridir. Düzdür, bu Ukraynanın gözəlliyidir ki, Ukrayna izin verir. Bu dövlətdə sən millətindən, dinindən asılı olmayaq, öz kariyeranı davam eləyəsən, gücləşəsən. Və sevindirən odur ki, bizim çoxlu sayda Kırım Tatar, bizə də doğma olan qardaş dostlarımız burada rəhbər vəzifədədir. Bu, bəli, bizə ürək dirək verir. Bunlar biz bir yerdəyik, bizə arxadırlar. Amma mən istəyərdim ki, çalışaq elə eləyək ki, onlardan başqa bizim öz doğma Azərbaycanımızın da nümayəndələri Ukrayna siyasətində olsunlar, kadr olsunlar, biz də gücləşək, biz də bilək ki, bizim həmişə arxamızda öz millətimizin nümayəndələri durub, hansılar ki, hər məqam bizi də burada azərbaycanlıları və Azərbaycan dövlətində mövqeyini burada dəstəkləyən şəxslər var və bu bizim ən böyük perspektivdə olan ən böyük ümidimiz, arzumuz, ideyamızdır və bunu da davam eləyəcək və bunu davam elədikcə kimsə fikirləşməsin ki, burada nə bilim ermənisidir, o birisidir, bizə mişatçılıq eləyər, kimsə gəlib, heç nə də eləyə bilməzlər, heç kim gücü çatmaz bizə. Biz ideya dalınca gediriksə, biz öz millətimizin gələcəyini fikirləşiriksə, biz öz dövlətimizin gələcəyini fikirləşiriksə, nə erməni, nə kim, heç kim burada bizə mişatçılıq eləyə bilməz, heç bir qüvvə də bizi öz yolumuzdan dayandıra bilməz. Bizim ideyamız düzdür, biz öz yolumuzu davam edəcəyik. Yaşasın Azərbaycan, yaşasın Ukrayna. 13-ü də orada çalışan jurnalistləri də və digər Azərbaycanın jurnalistlərinin hamısını salamlayıram, təşəkkür bildirəm ki, Ukraynanın bu çətin günlərində bizim hörmətli jurnalistlərimiz, Azərbaycanlı jurnalistlər çox aktiv oldular, Ukraynanı da dəstəklədilər, düzgün informasiya çatdırdılar. Çox sağ olun, təşəkkür edirəm, uğurlar arzulayıram sizə.